indi poeziya və irfan məsələlərinə keçəcəyik. İki dənə detal mənə çox maraqlı gəldi. Yəni o indi belə deyildi, o mifologiya ilə məşğul olan alimlərin yanaşmasında. Birinci yanaşma tərzi bundan ibarət idi ki, o dövrün insanlarında belə düşüncə olub ki, biz qurban verdikcə həmin o qudsal qüvvəni gücləndiririk. Və bizə onun güclü olmağı lazımdır. Əgər tutalım bütpərəstlikdən söhbət gedirsə, o bütə ki qurbanlar kəsilirdi, o büt bunların tutalım düşüncəsində bütün tutalım bu yağışı, küləyi filanı idarə eləməyə gücündədir. Amma eyni zamanda o gücü ona biz veririk. Nə ilə? Qurban verməklə. Əgər biz qurban verməsək o zəifləyəcək. Tamamilə doğrudur. Çünki bu münasibətlərin, yəni subyektlə obyekt münasibətləridir. Yəni insanla Tanrı arasında olan münasibətlər bu mübadilə münasibətləridir. Yəni düzdür, arxaik insan siz dediyiniz kimi əgər qurban verməklə tutalım zəlzələnin qarşısını alırdı. Nə bilim hansısa təbiət hadisələrini sakitləşdirmək üçün bu qurbanlıqlar verilirdi. Həm də bu ritualın əsasında həm də mübadilə fiziki enerji mübadiləsi gedir. Yəni enerji mübadiləsi. Yəni qədim insan düşünürdü ki, bu insanı qurban verməklə həm də Tanrıdan nəyisə pay almaq olar, nəyisə əldə etmək olar. Və ümumiyyətlə qurbanlıqla həm də toplumda müəyyən tarazlığa gəlinir. Yəni qurban verməklə əgər toplumda bir xaos varsa, xaos varsa arxaik toplumda. Sanki qurbanlıqla bu tarazlığa gəlirdi. Nizam yaranırdı. Nizam yaranırdı. Məsələn, elə Dədə Qorqud boylarını götürək də, sonuncu boyda məsələn Bamsı Beyrək qurban getməklə iç oğuz, dış oğuz bir araya gətirilir də. Yəni və Bamsı Beyrək də oğuz elində 4 ən gözəl oğlandan biridir. Və qurban vermə mərasiminin də bir cəhəti də var. Birləşdirici funksiyaları. Ay sağ ol. Yəni qurban verilən canlı saf olmalı, təmiz olmalı, gözəl olmalıdır, seçilmiş olmalıdır. Qurbanlığın saf və təmiz olmağı və bir çox mifologiyalarda var, ənənələrdə də qədim dövrdə, o Bakirə qızların qurban verilməyi, o təmizlik olaraq. Yəni doğrudan da mövzu, maraqlı mövzudur və bir də bir sakral detal da var, indi ona da sonra qayıdacaq ki, qurbanlıq mərasimində ümumiyyətlə müqəddəs qan anlayışı. Çünki müqəddəs qanın özü də çox böyük bir arxetipdir. Amma mən istərdim söhbəti şeiriyyatın üstünə gətirək. Poeziyanın aşiqanə tərəfi var, irfan tərəfi var, fəlsəfi tərəfi var. Amma biz fəlsəfi tərəfi kənara qoysaq, ictimai fəlsəfi mövzuları həm irfanda, həm aşiqanə şeirdə müxtəlif formalarda qurban getmə var. Tam aşiqanə şeirdə yarçın aşiq özünü qurban verirsə, İrfan şeirində artıq ilahi eşmə qanundur. Ədəbiyyat mütləq hardasa qidalanmalıdır. Yəni, hansısa bir hadisələr olmalıdır ki, o hadisələrin fonunda. Ələr xüsusda o tanış hadisələr, məsələn, tarixdə dəfələrlə təkrarlanmış hadisələr var. Ya hansısa dini mənbələrdən, sakral mənbələrdən gəlmiş rəvayətlər var, dastanlar var, hekayətlər var. Onlardan qidalanır və bəzən də onlar orada olan o hamının tanıdığı obrazları, obraz olaraq şeirə, məsələn, ədəbiyyatı gətirir, onun üzərində hər hansı bir öz fikrini, təfəkkürünü qurur. Təbii ki, əfsanələr, o əsatirlər ilkin mənbədir. Məsəl üçün, Troyanın alınması var Yunan əsatirində. Troyanın alınması üçün gəmilər səfərbə olub, hər şey gözəl, amma külək yoxdur. Yəni, o yelkənləri oynadıb aparmır və hamı gözləyir ki, Asterios müxtəlif adlar verir, Aelios və ya külək Allahın adıdır, tanrısının adıdır. O da Poseidonun, dəniz tanrısının oğludur. Ondan, məsələn, kömək istəyirlər. O da deyir ki, kralın qızı, adların da bəzilə Yevgeniyadır deyəsən adı, o qurban verilməlidir ki, külək gəlsin və gəmilər Troya'ya hücum edilsin və Troya alınsın. Yəni, böyük bir şey, alınır da, bu şey də olur. Qurban da verilir. Gəmilər də yola düşə bilir, yəni küləy də əsir və Troya da alınır. Yəni Troyanın alınması üçün onsuz da bu müharibədə döyüşlər, bəlkə minlərlə insan gedəcəkdi. Amma ilkin o qurban getməyin həm insanlara o müsbət təsir üçün, həm onlarda ruh yüksəkliyini qaldırmaq üçün kral öz qızını qurban verir ki, digər əskərlər çox şücaətlə vuruşsunlar eyni zamanda. Yəni bunun mətn 6 düşüncəsi. Və bunu ədəbiyyata götürməklə artıq hər hansı bir hadisədə bu işin, bu faktorun baş verməsi həm də ictimai təsiri yaradır. Sonrakı dövrlərdə o bayaq qeyd olundu, heyvanların
məsəl üçün o insanı əvəz etməsi. Burada da bir incə nüans var ki, bunu elə aşiqanə şeirin üzərinə götürmək üçün deyirəm. Çünki bəzi hallarda insanlar öz istəkləri ilə qurban olmayıblar ki. Bəzi hallarda onları seçib qurur. Məsələn, o mayalarda və ya inklərdə o əsir düşənlər və yaxud cinayətkarlar məbədin daşları üzərində tanrılara qurban verilir və onların diriykən ürəkləri çıxardılır, sinirləri yarılıb, ürəkləri qoparılırdı içərisində. O insan öz istəyi ilə baş vermirdi. Yəni orada qurban gedən öz istəyi ilə qurban getmirdi. Onu məcburi olaraq qurban edirdi. Həmin o bayaq Rüstəm müəllim dediyi kimi bir cinayət xətti də var. Bir cinayət xətti var orada. O, deməli, qurbanın ziddinə gedərik. Amma, məsəl üçün, artıq İslam düşüncəsində İbrahim öz oğluna deyir ki, mən yuxularımda dəfələrlə görürəm ki, mən sənə söz vermişdim ki, qurban verir. Dəfələrlə yuxularımda görürəm ki, o vədə gəlib çatıb. Yəni, o ilə bölüşür, o da razılaşır ki, əgər sən məni qurban demirsənsə, mütləq bu hadisə baş verməlidir. Yəni, o könüllülük var o könüllü, artıq. Artıq orada bir könüllülük dövrü başlayır. Və ümumiyyətlə, eşq, məhəbbət ki, şeir bunun üzərində qurulub əsasən, orada bir könüllülük olmazsa, fədakarlıq, özünü fəda etmə səviyyəsinə gəlib çıxmırsa, ya formasına keçmirsə, onda o mədəbiyyatın mahiyyəti itir orada. Yəni, onun maraqlılığı itir. Ona görə şərq şeirində və xüsus şəhadət mövzusunda bura əlavə eləyər. Yəni, orada da bir özünü fəda etmək var. Ana mövzusu var. Yəni, orada da övladına görə ya valideyn, övladına görə canından keçmək. Bu mövzular ədəbiyyatın üzərində birləşəndən sonra ümumi bir eşq mövzusu yaranır. Eşq qurbanı. Bəli, eşq qurbanı və yaxud demək olar ona. Şeirin içərisində bu qurban mövzusunu bir neçə aspektdən yanaşmaq olar. Burada söz oyunu da var, məsəl üçün. Ya danışıq tərzində bizim işlətdiyimiz o qurban olun, məvaziş mənasında qarşı tərəfə olan hörmət və ya məhəbbəti bildirmək də var. Etiket formaları kimi, frazoloji ifadələr kimi. Təbii, bir də o əsas işin məğzində yanan aşiqin canını verməyi. Biz dəfələrlə burada istər Nəsimi yaradıcılığına toxunanda, istər Füzuli yaradıcılığına toxunanda elə o nöqtəyi nəzərdən yanaşmışıq. Çünki insanın yetişəcəyi nöqtə o üç mərhələdən keçir. İnsan əvvəl özündə istedadı tapır, özündə kimliyini, öz kimliyinə bələd olur. Sonra ətrafda olanları, başında gələn hadisələrlə bir yerdə ətrafda baş verənləri analiz eləyir, onları tapır və sonuncu olaraq isə ona təlqin olunanları, yəni dini görüşlər, irfani görüşlər, metodlar, elmlər, fənlər, onların içərisindən bir həqiqət axtarışında olur. Bu həqiqətin ən son həddi insanın yaranmışın yaradanına qurban getməsidir. Bütün hallarda insanın canının almağı özündən asılı deyil. Yəni, bir ölüm vaxtı var, o vaxt əcəl vaxtı deyirlər, o səndən asılı deyil. Sən səhvlərin ucbatından, bilməm, intiharı, təşəbbüs ucbatından ömrünü dəyişə bilərsən, o başqa bir şeydir. Amma fədakarlıq varsa, həyatın içərisində yaşadığın müddətdə ölümə qədər olan vaxtda sənin xidmətindən asılıdır. O xidmət nədir? Məsəl üçün, insan var ki, onu bir sahəsində, həyat sahəsinə aid eləyir. Məsəl üçün, işlədiyi bir iş var, o işində xidməti ilə deyir ki, mən bunu ilə həmin o eşqə xidmət eləyirəm. Bəzi insanlar var ki, həyatlarını insanlara ümumiyyətlə xidmətdə keçirdirlər. Yaxşılıq etmək, savab işlər görmək, ehsanat etmək, bu özü də bir eşqdir. Amma ədəbiyyatın içərisində olan eşq ki, bunlardan da qidalanır, orada aşığın məşuquna yetişməkdir. Orada bir vüsal nöqtəsi var. Bütün dövrü insanlığı, yaşadığı dövrü, bütün xidmətlərindən asılı olmayaq hicran dövrü adlanır. Onun o son nəticədə kəmali cəhətdən yetişdiyi nöqtə, yəqin ki, irfanı mövzularda bunlardan danışacağıq. Kəmali nöqtədə son nöqtəsi, yəni kəmal həddi. Dünyada yaşadığı müddətdə isə onun yolundan, onun fikrindən başqa heç nəyi yaşamamaq və heç nəyi düşünməmək. Məsəl üçün, Füzulidən bir misalla qurban olma mövzusunu necə şeirin içərisində bir hadisəni, yəni qurban mərasimi bir mərasimdir, bir ritualdır. Onun başlanğıcı var, sonu var, ortasında olan müəyyən mərasimlər var, ayinlər var ki, yerinə yetirilməlidir. Onu götürür eşq mövzusuna necə bağlayır. Kakilin tək başına cizginmək istər xatirin. Sənin saçların ki, necə dövrün başının ətrafında o külək vuranda ya səpələnəndə yellənir, sanki dövrə vurur sənin başına. Mənim də xatirim,
istəyirəm ki, xətrim istəyir ki, sənin o cür başva dolanım. Ey məni yüz mən kimi sərkəşdə qurbanın sənin. Ey mən və mənim kimi yüzlərlə başı dolanan, yəni sənin eşqindən başı gizəlinə. Burada həm də sənin başva dolanan. Və həm də sənin başva dolanan, yəni öz başı da dolanan, sənin qurbanın olsun. Qurban mərasimində kim olmayıbsa Allah ona qismət eləsin olsun. Yəni mən özüm də şəxsən iştirak etdiyimə görə bilirəm. O həcc mərasimində bütün hadisələr dövrə vurmaq, hərəkət etmək və son nəticədə qurban kəsmək nəticəsi. Yəni qurban kəsənə qədər hacı sayılmırsan. Qurbanı kəsəndən sonra hacı olursan, ondan sonra hac təvafı yerinə yetirirsən. Yəni sonra nisa təvafı yerinə yetirsən. Orada da bir dolanmaq var eyni zamanda və özünü qurban etmək. Yəni bir hər hansı bir qurbanı kəsməklə də o öz yervə və yaxud öz niyyətində tutduğun qurbanı həyata keçirmək var. Mən Füzuli bir şeirin içərisində qurban mərasiminin atributlarını da salıb. Eyni zamanda aşiqin də məşuqunə yetirmək istədiyi məhəbbəti bildirib. Ya bir başqa beytində deyir ki, Füzuli qəmzəyi mərdüm kişindən iltifat istər. Füzuli sənin adam öldürən. Əslində mərdüm deyəndə iki mənalı sözdə. Mərdüm sözü həm insanı bildirir, adamlar bildirir. Həm də mərdüm gözün üst hissəsinə deyilir, bəbəyinə deyilir. Deyir ki, sənin adam öldürən, qətlə yetirən, qatil gözlərinin qəmzəsindən, nazından Füzuli bir iltifat istəyir, lütuf gözləyir. Mənə baxışlı gözləyir. Əslində sən bir dənə mənə bax və sanır kim? İkinci misalında. Sanır ki, iltifatı rəhm olur qurbanı qəssabı. Qəssab hər hansı bir heyvanı kesməmişdən qabaq, qurbanı kesməmişdən qabaq. Ona mərhəmət göstərir. Ona mərhəmət göstərir. Məsəl üçün, qurbanı su içir dərlər. Ona bıçağı göstərməzlər. O mərhəmətə qənd zad verirlər sonra. Sonra başqa heyvanları kəsəndə o heyvanların kəsdiyi məqamları bir-birinə göstərməzlər. Yəni bunun o birisinin gözü qarşısında kəsməzlər. Bu hadisələrin özü qəssabın iltifatı sayılır. Əslində qəssab həm öldürən adamdır da. Yəni kəsən adamdır. Ondan nə rəhim gözləyəcəksən ki? Füzuli deyir ki, sənin mənə eşqinlə öldürməyə və mən razıyam. Amma o ki, sən mənə ona bir baxışla baxıb məni öldürərsən mənə. Bir kəlmə söz deyərsən, könlümə oxşayarsan mənim. Ya cəfa hətta verməklə, zülüm, əziyyət verməklə belə məni yadıva salarsan, xatırlayarsan, ya mənə diqqət göstərərsən. Axtarsan yenə bir aşiq, əcə
Biz həmişə İrfan Rumuz zatından danışanda biraz da mübahisələr əmələ gəlir aramızda ki, İrfan əhli, əsas təsəvvüf əhli, yəni zahiri əhkamı məcaz hesab eləyər ki, yəni həqiqisi budur. Amma siz məcazın ardıcı gedirsiniz və əslində həqiqini tapmaq lazımdır. Seyid Əzim həmin beytdə ki, axırı yaza gedirlər, orada bir yer var, deyir, həqiqi Kəbəsi sənsən həqin, nə sən gül, ey gül. Qoyub həqiqəti aləm, rəhi məcazə gedərlər. Bu, həmin o sən dediyin Kəbəyi gil və Kəbəyi dil məsələlərimizdir. Xanı yedil, bir də xanı yedil. Gil, bəli. Əslində, Təbrizli şair Pərvin Etisami də var, bəlkə də adını duymuşsunuz. Çox məşhur xanım şairədir. O da şiirlərinin birində Allahın evi Məkkənin dilinlə bəstəyir ki, mən belə müqəddəs bir evəm, məndən meyraza gedirlər, mən bütün dünyada olan insanları bir araya gətirən vəhdət nöqtəsiyəm və s. Bunu deyə-deyə birdən ürəkdən də bir səs gəlir ki, ey, xanı yegil, nə oturmuşsan ki, burada mən də varam. Yəni, bezahir deyil, bəli, deyil, bezahir mülkü tənrə padişahim, be məni xanı xası xudayim, orada ki, farsda deyil, zahirən biz tən mülkünün padişahı, amma əslində mənaya və həqiqətə baxsan, əslində Allahın xüsusi bir evi, yəni insan öz ürəyinin nidası ilə neynir bunu, Allahın evinə və o Şəms Təbrizinin təbiri ilə desə, xaniyə gelə deyir. Biz İrfan həmişə belə yanaşıb ki, insanlar beyinlərində və həqiqətlərində duyduqlarını bir növ məcazatla, təbiətdə olan imkanlarla təsvirləndirə və şəkilləndirməyə çalışırlar. Bəlkə də Soqol nəzəriyyəsi ilə Platonun fikri və s. Mən elə gəlir, bu hər dəsə doğrudur. Yəni, insanlar öz beyinlərində kəşf-i şuhud edərək, əlində olan imkanlardan istifadə edərək, onu neynirlər, formalaşdırırlar, təsvirə və şəkilə yaxınlaşdırırlar. Ona görə də mən, məsələn, Quran-ı Kərimdə deyir ki, kulli nəfsin zayiqətul mövd, yəni bütün nəfslər ölümə zövqlüdürlər, belə deyək, bütün nəfslərin zövqü ölümlüdür, belə deyək. Ya zövqündə ölüm var, ya ölümü sevirlər. Mən bəzən elə ona əsaslanaraq, hətta qurban kəsəndə bilirsiniz da deyirlər, qurbətən ilə Allah. Yəni, kəsirlər Allaha və həqqə yaxın. Qurban sözünün mənası da odur da. Qurb sözünün. Qərbə sözündəndir, yəni yaxın olur. Yaxın olur. Mən hərdən o moğutun yerinə qorbu da qoya bilirəm. Yəni, kulli nəfsin zayiqətul qorb. Yəni, bütün nəfslərdə ölümlüdürlər deyə elə yaxınlıq da, necə deyərlər, yaxınlığa da meyillidirlər, zövqlərin o yaxınlıq var. Freydin tomatos energetikası deyə bəli. Həcdə olub, indi ona görə də mən elə Mevlanadan misal gətirmək istəyirəm. Allah da qəbul edəsiniz. Deyir, əgər istəyirsənsə ki, Kəbə səni qəbul etsin və səni istiqbal eləsin, mayi və mənini, yəni bizi də və sən mənliyini də, bizliyi də orada minada neynə? Onu qurban elə. Yəni, qərəbə sözündə duiyyətdən imtina var. Yəni, ikilikdən və çoxluqdan imtina var. Mən elə gəlir, insan beynində o nəfsini qurban vermək üçün reallıqda bir vasitəyə ehtiyacı var ki, onu simvolik bir şəkildə göstərə bilsin. Üzə çıxartsın. Üzə çıxartsın. Bu, bunun göstəricisidir. Yoxsa əslində insanlar öz nəfslərini qurban verməklə əslində gedib bu həqiqətə çatmağı planlaşdırırlar. Çünki bilirsiniz, nəfsi əmmarəni qurban verməsən, nəfsi mütməyinliyə gedir. Hər mərhələ bir qurbanla başa çatır. Əslində elədir. Yəni, insan hər daim qurban verməkdədir. Eşq özü qurbandır. Aşıq, bilirsiniz, özü qurbanidir məşuq yolunda. Çünki aşıq da öz birini məşuqa verir və sıfırlaşır. Və sıfırlaşandan sonradır ki, hələ təzədən can tapır, hərəkətə gəlir o simo quşları kimi ki, bütün özlərini, varlıqlarını, dillərini, nitqlərini hamısını qurban verirlər və 30 quş vahid bir dil, vahid bir bədənə qovuşurlar. Çevrilir, bəli. İndi ona görə də qurban sözündə, baxmayaraq ki, mod sözü də var, yəni ölüm sözü də var, amma əslinə baxsan, mən belə hesab edirəm ki, qurban elə həyat deməkdir. Çünki bir şey ki, insanın nəfsini insandan alır və insanı təni vahidə, canı vahidə, eşq vahidə gedib çatdır, orada deməli ölüm yoxdur. Bu cismani ölümdürsə, ruhani dirilişdir. Və eyni zamanda, İlqa Məmin, belə
belə deyək, açıq danışaq. Əslində, təbiətdə heç bir heyvan öz təbii ölümü ilə ölmür. Yəni, təbiətdə nə qoyun, nə aslan təbii ömrünü yaşayıb, sonra da qocalıb və ölmür. Yəni, ya xəstələnir, ya başqa bir heyvan vasitəsilə öldürülür. Bu, təbiətin qanunu belədir. Amma hər halda insanlar, bilirsiniz, o Yunan mifologiyasında da var, hədə də toxundu ona, İslamdan da qabaq da olub, əsirləri qurban kəsmək, ən gözəl qadınları qurban kəsmək, hər halda uşaqları qurban kəsmək, hətta o Sinohə var, Fironun həkiminin xatirələrində var ki, insanları diri-diri aparıb, qurban verirlər Amunhoteplərə, Allahlara və çaylara bıraxırlar. Diri-diri bütün varlığı ilə, yəni dünyada olan bütün o varlıqlar, var dövləti ilə bir yerdə. Hətta öləndə arvadı ilə də bir yerdə. O Hindistanda var, nökərləri ilə də bir yerdə. Çində, bəli, və bu, axırda Sinohə də o ön söz, belə deyək də, ön sözündə yazır ki, insanlar ən böyük yalanları daha böyük həqiqət hesab edirlər. Yəni, insanlara nə qədər çox yekə yalanlanışsan, daha gözə görünməzlərdən, daha çox sözlər desən, insanlar o qədər inanacaqlar və o da ona tərəf meylənəcəklər. Bəlkə də bizim ariflərimizin, peyqəmbərlərimizin, alimlərimizin bu təsəvvürü idi ki, əgər onu bu formada cəmiyyətə versək, cəmiyyət müəyyən qədər o qandan, kindən, küdurətdən uzaqlaşar və öz intiqamını özündən deyil, bəlkə yanında olan, hətta buna fayda verən, bəlkə də təbiətdə yaşasaydı, bəlkə daha acınacaqlı bir şəkildə ölən bir varlığı faydalı bir istifadəyə çevirir. Burada həm o, belə deyək, öz lazım olan yerinə gedir, həm insan faydasını alır, həm də cəmiyyət bir növ, o həcrinin də bayaq söylədiyi kimi, əxlaqi və dini dəyərlərini də bir növ yerinə gətirir. Bəlkə onun özü də bir növ vəhdəti sağlaya bilir. Yəni, insan, belə deyək, irfan təhcə o deyil ki, arif təxəyyülatında, təsəvvüratında, röyalarında hansısa bir mədinə tufazilərini yaratsın, orada özü üçün Allahın, peyqəmbərin, məşuqun eşq. İrfan əslində odur ki, bütün bu təsəvvürat, bütün bu gözəllikləri camiədə, belə deyək, icraata çevirə bilək. Yəni, camiədə camiənin və insanların, hətta ağacın, daşın biz həmsə danışır, xoşbəxtliyinə çevirə bilək. Onların hamısının bir-bir ilə münasibətlərini tənzimləyə bilək, bir harmoniya yarada bilək. Mənə gəl ki, bu ən gözəl formadır. Hər halda, əgər minillər bundan qabaq, qurban bu formaya gəlib çatıbsa, mən bəlkə təsəvvür edirəm ki, bəlkə 21-ci əsrin insanı da öz formasını artıq ortaya da qoya bilə bilər, fərqli bir formada bunu təqdim eləyə bilər. Mənə gəlir ki, modern insan, əziz, qurbanı artıq, bayaq da siz də dediniz, ictimai bir formada, daha da gözəl bir formada bəyan edə bilər. Hansı ki, içində nə qan var, nə qada var, nə də ustadımızın söylədiyi kimi cinayət tərkiblidir, nə də bəlkə də, ustad, bəlkə də artıq bu cəmiyyətin o şəkildə dramaturgiyaya ehtiyacı yoxdur. Yəni, faciəyə bəlkə də cəmiyyətin, faciədən daha çox qanuna və mədəni qanunlara, dəyər insani qanunlara daha çox ehtiyacı. Seyid Əzimin bu beytindən başladı, Seyid Əzimin bir beyti var belə bir, deyir ki, yıx Kəbənin evin, onu təmir edib xəlil. Kəbənin evini yıx. Kəbə müsəlmanların mərkəzidir. Bütün müsəlmanların qibləsidir. Və bayaq da o qeyd etdiyim məqamların, bəlkə də ayinlərin, hərəkatın, o İslami hərəkatın başlandığı yerdir. Və bütün bəşəriyyət üçün də son nəticədə kam yeridir. Məsələn, niyə deyir onu, yıx onun evini? İndi görür, nə üçün deyir onu? Deyir ki, yıx Kəbənin evin, onu təmir edib xəlil. Yəni, İbrahim Peyğəmbərə tapşırılmışdı ki, bura müqəddəs yerdir, burada bir şey tikinə, sonra tikdi də, düzəltdi də, o su çıxan, zəmzəm çıxan yerin yanını, yəni onu yenə də İbrahim tikə bilər. Yenə bir başqa İbrahim, yəni bir başqa şəxs gələr, orada bir şey tikə bilər, bir şey düzəldə bilər, o sökülsə yenə daşdan düzəldilcək. Yıx Kəbənin evin, onu təmir edib xəlil, sındırma qəlbi aşıqı, beytül xudadır bu. Əhsən, bax, söhbət onları. İnsanların qəlbini sındırma. Doğrudan da onlar elə Seyid Əzim də bu şeydə məsələni ictimailəşdirib də. Yəni, hər bir insanın ürəyində o qurban, o Məkkə, o Kəbə, o Allah, onu qoru günə. Yəni, müqəddəslik əslində bayırda yox, sənin içindədir. Yıx, sən Kəbəy gil aşıqısən, Kəbəy dil yox. Sən Kəbəy gil aşıqısən. Kəbəyi dil yox, bu mülkü təvaf etmə, dönərsən külə qafil. Bu o yerdir ki, buranın təvafından sonra rahat-rahat,
nəfsivi də yenə işlədə-işlədə, yenə tamahvi işlədə-işlədə həyatını davam edib yaşayacaqsan. Bu o Kəbədən deyil bu. Bunu içində əgər nəfsin qalıb, içində tamahın qalıb, içində pis-pis düşüncələrin, vərdişlərin qala-qala dövr eləsən, səni kül eləyə, yandırar. Bəli, Sayman mənə humanizm məsələsində toxundu, amma mən biraz ciddiyyətli fikir deyəcəm. İndi Rüstəm müəllim də o məsələmə mövzunu davam elətdirsin. 20-ci əsrin sonuna yaxın alimlərin bir çoxu qeyd edirdi ki, əslində dünyada biz humanizm çox deyirik və bir qəribə bir qan qorxusu əmələ gəlib içimizdə. Amma əslində o qan qorxusu bizi irrasionalizmdən, müqəddəslikdən və metafizikadan ayırıb. Çünki mifik təfəkkürün kökündə müqəddəs qan anlayışı var. Yəni, o qanın axıdılmağının qarşısını almışıq deyənə, humanistləşmişik deyənə, bir çox yerlərdə səmaviliklə, müqəddəsliklə, qudsallıqla əlaqə kəsilib. Qurbanlıq özü hansısa bir həqiqətin çatdırılması deməkdir, onun təsdiqi deməkdir. Bəli. Yəni, İsa Peyğəmbər qurban getməklə, özü də bilir ki, qurban gedir o. O, ilahi həqiqətin topluma ötürülməsi. Yəni, bax, mən gedirəm. Mesajdır, budur, mesajdır. İkincisi, heç bir din, dini təriqətlər, böyük təriqətlər, yaxud da o adla gedənlər, əgər qurbanlıq mərasimi yoxdursa, qurban törəni yoxdursa, məsələn, Kərbala faciəsi əslində İslamın ilahi həqiqətin çatdırılması idi. Yəni, o İslam şəhidləri, o Kərbala şəhidləri bilirdilər ki, qurban gedirlər. Artıq çıxış yolu yoxdur. Özləri könüllü seçir. Könüllü. Qurban verməklə İslam həqiqətini təsdiqləmiş oldular. Ona görə də onlar müqəddəslik səviyyəsində qalxdı. Qalxdı, əlbəttə. Elə Kərbala mövzusunda da qan mövzusu çox işləndir. Yəni, baxın, elə evlənənlər üçün də, gəlin, evə gəlin gələndə ritual kimi, onun ayağı altında qoç kəsilir. Bəzi mərasimlərdə tutaq ki, o qoçun qanından, siz demiş, alına sürtürlər və s. Yəni, hətta bəzən kasada içirlər. Ölüm heyvanın öldürülməsi, canlının öldürülməsi əlbəttə ki, qandır. Və qan həmişə müqəddəs sayılıbdır. Qanın tökülməsi, qan və təsadüfi deyir ki, bir çox dinlərdə kult yerlərində məsələn geyimlər qırmızı rəngdə olur. Qırmızı rəngdə olur. Yəni o kahinlər qırmızı paltar geyinirlər. Yaxud da qırmızı rəngsi deyilsin, qırmızı qanı çəkirlər və s. Yəni qan müqəddəsliyin rəmzidir. Xüsusən də qırmızı qan, da yəni qanın qırmızılığı həmişə müqəddəsliyə mənalandırır. Rüstəm müəllim, bir şey də var, məsələn, qardaşlıq deyiləndə bizdə belə bir söz var, məsəl üçün deyirik qan qardaşıyıq. Əslində, qan qardaşıyıq deyəndə, bütün, əgər bunlar doğrudan qardaşdırlarsa, o qan sözünü deməyə ehtiyac yoxdur. İnsanlar arasında hətta qədim dövrlərdən də bu, indi bəzi əsatirlərdə də gəlir. İnsanlar o buradan müəyyən qədər kesib bıçaqla qanlarını bir-birinə birləşdirmə ritualları olub. Bizdə var idi. Bəli. Sonra qanlarını bir yerə sıxıb bir qabın içərisində, iki nəfər, üç nəfər, dörd nəfər bir qabın içərisində öz qanlarından sub onu qarışdırıb içmə mərasimi var idi. Və yaxud bir insanı yola salarkən, uzaq bir yerə yola salarkən, öz qanından ona çəkmək. Yəni, qan o qədər qorxulu bir şeydir. Yəni, yox, mən bir şeydə qayıtmaq istəyərdim ki, hətta bizdə sufi kateqoriyası kimi irfan ədəbiyyatında o qədər dərin kök atır ki, məsələn, bizim böyük sufi şairimiz deyirəm, qurbani təxəllüsünü götürür. Yəni, təxəllüsün özü qurbani təxəllüsü və qurbani dastanının özünün də mahiyyətində məhz o qurban vermə ritualı durur və çox təəssüf ki, ona folklorşünaslar yalnız fikir verirlər, yəni o qurbani dastanına və qurbani... Yəni, o da sanki könüllü şəkildə o qurban getməyi üzərinə götürməyirəm. Mən nə deyirəm? Mən deyirəm ki, necə ki, Mövlana məsələn 4-cü dəftərində deyir ki, bir müddət lazımdır ki, qan südə çevrilsin insan bədəndə, yəni faydaya çevrilsin, məhsula çevrilsin. Hər halda mənə elə gəl ki, insan cəmiyyətləri modelləşdikcə, gözəlləşdikcə, bir-birini daha çox sevdikcə, daha sıx münasibətlərə girdikcə, bu qan məsələsi yerini südə verməlidir. Yəni, mənə elə gəlir ki, məsələn, müəyyən ictimaiyyətlər var, məsələn, mən müqayisə eləmək istəmirəm, hər halda keçdiyi tarixi proseslər fərqlidir. Amma bugün, məsələn, inkişaf eləmiş ölkələr var, İsveçdə kimi ölkələr ki, orada artıq qan, məsəl üçün, bu şəkildə
müqəddəs deyil. Yerinə ictimai qanunlar var, ictimai şeylər var. Məsələn, o da itirilik də. Yox, onu deyim ki, inqilab, üzr istəyirəm, bax, o qan tökülməsi və qurban verilməsi bizdə ən sonda inqilablarda da baş verir. Yəni, bütün inqilablar, əslində mahiyyətində qurbanlıq var. Bəli. Xalq, yaxud da şairlər. Onları həmin qurbanlıqları mifləşdirmək və müqəddəsləşdirmək istəyirlər. Yəni bizdə nə qədər indi belə deyək də bu Sovet inqilabında, Rus inqilabında nə qədər ki insanlar öldürülmüşdür. Xanlar Səfərəliyev, Qatır Məmməd və s. Məşhəd Əzbəyov və s. Bunların hamısının bu öldürülənlərin, xüsusən də xanlar və Qatır Məmməd onu mifləşdirmək istədilər, onu qutsallaşdırmaq istədilər. Halbuki arada, cəmiyyət özü qutsallaşmanın əleyhinə idi. Yəni, əleyhinə idi. Və yaxud ən çox istədiyini, məsələn, cəmiyyətin içərisində çox böyük hörmətin nüfuzu olan, o Abbas Qulu bəy, Axırıncı Aşırın filmində, məsələn, bunu göstərir rejissor orada. Qurban. Abbas Qulu bəy hamı tərəfindən hörmət olunan adam. Amma qurban gedəndən sonra hər kəs silahı qoyur yerə, hər kəs barışır, birləşir. Bəli, o qurban ged... Bəli. Mənim təsəvvürüm nədir? Yəni, mifolojiyə ehtiyacı olan, müqəddəslərə ehtiyacı olan bir cəmiyyət demək ki, hələ kamil bir cəmiyyət deyil. Ona mən demək istəyirəm. Yəni, cəmiyyət nə qədər tabularla yaşayırsa, nə qədər bu qan qazayla... Yox, burada bir şey var. Cəmiyyət də müqəddəs anlayışı olmadan, müqəddəslik anlayışı olmadan yaşaya bilməz.
Vermə ayinləri ki, olub bütün xalqlarda və bizim xalqımızda da var. Bunun da rəmzi mənası həmin o qanın çıxıb və bir növ o insanlarda həmin o barış, vəhdət nöqtəsinə yönəlmək məqsədi. Bəlkə bir nəfərin ölməyi minlərlə insanın ölümünü qarşısına alacaq. Nə qədər bizdə olub ki, bir nəfər özünü qurban verib ki, hər şey qaydasına düşsün, sakitləşsin. Yəni, onun indi mifik düşüncədə bir cürdür, amma fakt budur ki, bugünün özündə də bizim elə, necə deyim, o bariz bir Rahimov kimi qurbanlarımız oldu ki, bizim üçün nə boyda böyük bir dərs oldu ki, Azərbaycan xalqının içində o qəhrəmanlıq, o fədakarlıq, can fədalıq hələ tükənməyib. İndi bu geniş söhbətlər ki, elədiyi mifologiyadan poeziyaya qədər, bunun sonunda yenə də bizim indi zəvvarlarımız Məkkədədirlər və bizim gözəl şairimiz Ələmdar Mahir, Hacı Ələmdar Mahir ki, uzun illər bizim verilişində aparıcısı olub, bizim hamımızın ustadımız olub. Onun 93-cü ildə Kəbə təəssüratı ilə bağlı bir şeiri var və maraqlı şey odur ki, Hacı Ələmdar Kəbə ziyarətini də şeiri ilə əldə eləmişdi. Bir gözəl bir Ələl-Əsəlam haqqında bir şeir yazmışdı. La Fətailla Lilla Seyfəlilla Zülfüqar qafiyəsi ilə bir böyük bir mürəbbi idi. O qədər bəyənilmişdi ki, ona söz verdilər ki, yəni bu şeirin müqabilində səni elə-belə həc ziyarətinə göndəririk. Və oradan gələndən sonra da Hacı bu şeiri yazmışdı ki, belə mən hesab edirəm ki, bizim bütün ziyarətdə olan zəvvarlarımızın elə ürəyindən keçən his və duyğulardır. Deyir, arzu eylərdi göz, etsin səyahət Kəbəni. Öz gözümlə şükrülillah, şükür ola, gördüm nəhayət Kəbəni. Deyir, baxmışam həsrətlə çox zəvvarilər ardınca mən. Həmdülillah, eylədim axır ziyarət Kəbəni. Şahilər fərqi bilinməz binəvadən zərrəcə. Düz demişdir kim demiş, dəryayı rəhmət Kəbəni. Əl açıbdır dərgəh-i həqqə, hamı sail kimi.
əl açıbdır dərgəhi həqqə hamı sail kimi, çünki möhtaclar biliblər babı halcət Kəbəni. Bir tərəfdə aşinalar, bir tərəfdə vəsliyar, bilməz aqil kimsələr əlbəttə qurbət Kəbəni. Alim olsun, arif olsun, səhv edibdir şübhəsiz, hansı bir ali məqama tutsa nisbət Kəbəni. Oldu qismət, məni böyük şeydir, mən hamısını oxumuram. Oldu qismət mahirə, ruhin təvaf etmək bugün. Bar ilaha, eylə hər müştaqə qismət Kəbəni və sonda da bütün o ziyarətdə olan həmvətənlərimizə arzu edir ki, sağ salamat geri qayıtsınlar, dönsünlər. Çünki bilirik, çox ağır ziyarətdir, ağır çətinliklər olur, ələxsus yay ayına düşdüyünə görə Allahdan olan hamısına güc diləyirik və sonda mən şəxsən fikirləşirəm ki, biz yəni Kəbə ətrafı obrazlar ki, həmişə deyirik. Bunlara biz simvolik mənada irfan rəmzləri olaraq yenə arada bir qayıdacağıq və bu məsələləri də izah eləməyə çalışacağıq. Söhbətimizin vaxtı isə, əziz tamaşaçılar, başa çatır. Sağ olun, sağlıqla qalın.